Bir dəfə getmişdim Gəncəyə. İndiyə kimi cəmi bir dəfə Gəncədə olmuşam. Ondan sonra getməmişəm. Neyniyim, qonaq çağıran yoxdur da. Nəysə getdim Gəncəyə. Biraz işlərim vardı. İşlərimi bitirdim. Sonra bir taksiyə əyləşdim. Taksiyə əyləşəndə taksi şoförünə dedim ki, məni iki yerə apar. Dedi, hara? Dedim, bir İmamzadə pirinə, bir də şeyxin məzarına. Nəysə getdik İmamzadə pirinə, o zaman orada təmir idi, pirə girə bilmədi. Amma şeyxin məzarına getdik, içəri daxil olduq. Yəni, ömrümdə ilk dəfə şeyxin məzarını gördüm, Nizami Gəncəvinin. Daha sonra bu ekskursiyaları ki, gəzdik, bitirdik, taksi şoförünə çıxartdım, 20 manat pul verdim. Yəni, bunu Bakıda Sumqayıtda əgər bu qədər gəzdirsənsə, baxdırın, alırsansə taksi şoförünün, gələk əzindən bir 20 manat verəsən. Taksi şoförü pulu götürmədi. Dedim, sizin haqqınızda nəyə götürmüsünüz? Dedi, birincisi, sən qonaqsan. İkincisi də ki, sən deyir, bu taksiyə əyləşəndə bizi zəif yerimizdən vurdun. Dedim, nə mənada? Dedi, sən deyir, əyləşəndə Gəncə üçün iki müqəddəs yer var, oraların adlarını çəkdin. Bir İmamzadə pirini, bir də ki, şeyxin məzarını. Elə deyir, yerlərə, müqəddəs yerlərə aparmaq əslində savabdır. Ona görə mən səndən heç cürə ödəniş ala bilmərəm. Nə qədərlədim, yəni taksiyə attım pulu, qaçdım da belə xeyir olmadı, dedi, düşdü dalımcı, dedi, yox, mümkün deyil ki, mən səndən bu pulu alım. Onda dedim, hə, həqiqətən də bu şəhər gözəl şəhərdir. Bu şəhərin insanları da gözəl insanlardır ki, bu qədər həssas bir mövzunu düşünürlər. İndiyə kimi, yenə deyirəm, cəmi bir dəfə Gəncədə olmuşam, amma Gəncənin o xoş təəssüratları, Gəncənin o xoş aurası heç vaxt yadımdan çıxmayıb. Salam olsun bütün Gəncə və Gəncəlilərə. Allah sizləri qorusun.